Bismillah, elhamdülillahi ve salatu ve selamu ala Resulillah. Amma ba'd. İhlasla.com saytı xüsusunda fikrim odur ki, birinci növbədə məlumdur ki, İhlasla.com saytının sahibləri sələfi dəvətinə həris olan şəxslərdir. Və salamat əqidə ilə, salamat mənhəc ilə tanınmış şəxsiyyətlərdir. Və onların hər hansı bir bidətə meyilli və yaxud da onları sələflikdən çıxardan hər hansı bir əqidə mənhəc məsələsi onlarda da zahir deyil. Salamat qardaşlardır və bunu tələbələr yaxşı bilirlər. İkinci məsələ, ixlasla.com saytının əhatə etdiyi materialların hamısı Əhl-i Sünnə və Cəmaanın etiqadını təbliğ eləyən, bəyan eləyən materiallardır hamısı. Və qardaşlar çox hərisdirlər ki, ora ittiham olunan adamların dərslərini qoymasınlar, yerləşdirməsinlər. Və bu saytın tərkibində olan, bu saytın əhatə etdiyi materiallar sayt haqqında hökümün ta özüdür. İllər uzunudur ki, bu sayt fəaliyyət göstərir. Bəlkə deyərdik ki, Əhl-i Sünnənin, Sələf-i Salihin əqidəsini təbliğ eləyən, insanlara başa salan ən qədimi saytlardan biridir. Ən qədimi saytlardan və yüzlərcə də deyil, minlərcə insanlar bəhrələndiyi Əhl-i Sünnə və Cəmaanın əqidəsini, mənhəcini, dinlə ilgili önəmli bilgiləri öyrəndikləri bir məstər olaraq etibarlı bir saytdır. Və çox böyük İslam'a xidməti var. Və çox zəhmətləri var bunun üzərində çalışan qardaşların. Və sayt minlərcə insanların savadlanmasına, Əhl-i Sünnənin əqidəsini öyrənməsinə, dini bilgilərin öyrənməsinə səbəb olub. Ona görə belə bir Əhl-i Sünnənin əqidəsini təmsil eləyən, Əhl-i Sünnənin əqidəsini təbliğ eləyən və etibarlı şəxslər tərəfindən nəzarət eləyən bir sayt haqqında insan gərək doğru və dürüst və dəlil əsasında danışa. Və danışan adam həmişə istərsən şəxslər olsun, istərsən saytlar olsun, danışan adamın gərək danışdığı şeylər əsas və qaydalar üzərinə olsun. Bu, İslam dini kiminsə tarlası deyir ki, istədiyi yerdən girə, istədiyi yerdən çıxa, ağzına gələni kimlə gəldi danışaq. Qayda qanun var İslam dinində. İstərsən cərh olsun, istərsən təədil olsun. Yəni, istərsən kimisə ləkələmək olsun, kimisə yaralamaq olsun, kimisə haqqında pis danışmaq olsun, istərsən kimisə tərifləmək və s. Bunların hamısının qayda qanunları var şəriətdə. Ona görə, bugünkü gündə belə məsələlərə qarşı müsəlmanın mövqeyi olmalıdır ki, birincisi danışan adam, əgər danışdısa, onun danışdığı şeyin nə qədər doğru olub, doğru olmadığına baxmaq lazımdır. Birincisi, onun gətirdikləri bəhanələrdir, yoxsa dəlillərdir, ona baxmaq lazımdır. İkincisi də, o gətirdiyi bəhanədir və yaxud da dəlildir. Nədirsə, baxmaq lazımdır ki, ona görə ondan çəkindirmək olarmı? Yəni, o kədi gətirdiyi əsasda dəlillər və yaxud da bəhanələr gerçekten şəriətlə icazə verilirim ki, bunlara görə ondan çəkindirilsin və yaxud da filana təyin edilsin. Bunlar çox önəmli məsələdirlər, qardaşlar. Ona görə bunu belə məsələlərdə həmişə ehtiyatda olmaq lazımdır. Bugün ixlasla.com saytı kimi etibarlı və güvənli sələfi dəvətinin təbliğatı üçün məşğul olan saytların bağlanmasını ondan çəkindirməkdən sadəcə İslam və sünnə düşmənləri istifadə edə bilər. Sadəcə bidət əhlinin əqidəsini daşıyan sələfi dəvətinin düşmənləri, hizbilər, təkfirçilər və onlara bənzər firqələr sadəcə bundan istifadə edə bilər. Ona görə bu, asan məsələ deyil ki, böyük İslama zəhməti olan, böyük əziyyət çəkilmiş, etibarlı adamlar tərəfindən qurulmuş bir saytdan kimsə rahat şəkildə çəkindirsin. Və mənim tövsiyəm odur ki, sayt ixlasla.com saytı etibarlı saytdır və əhatə etdiyi materiallar etibarlı materiallardır
və sahibləri də sağlam əqidə ilə məşhurdur. Ona görə mən bütün qardaşlara tövsiyə edirəm ki, mübarək və böyük səmərəsi olan bu saytdan istifadə etsinlər. Allahu aləm.